1 saatlıq yolumuz qalıb. İndi gör şəhərindən gedirik Budapeştə. Saat indi 3:37-dir Praqda. Mən saat 4 üçün Budapeşt avtobusuna bilet almışdım Flixbus'dan. İndi oraya gəlmişim, o ərazini göstərmək istəyirəm. Flixbus əslində çox rahat bir proqramdır. Orada hər şey yazır. Məsələn, platform 4-də durmalısan və s. Belə bir əslində cədvəldə var. Platform 4 olduğu yazılır. Aşağı hissəyə düşürsünüz. Orada əgər biletiniz yoxsa biletinizi alırsınız. Amma mən internetdən aldığım üçün hazırda artıq sadəcə burada dururam və avtobusu gözləyirəm. When you shut down, the world drops dead, and I'm not there to hold your head. I just let the tears roll down your face. Yet another mistake. Well, I could beg you all night, but you'll say you've made up your mind. I told you I'm a better man, I've changed, but you think I'm still the same. Sometimes I wonder. Biz çatdıq, Budapeştəyəm. Bizi Kellenfeld otogarına deyim də belə. Orada düşürtdülər. Burada bir neçə artıq avtobuslar, tramvaylar var və mən bundan əvvəl bəhs elədiyim kimi City Mapper proqramından gedirəm hər yerə. Çox kömək olur mənə. Otelimin adresini yazdım və dedi ki 20 dəqiqəlikdir metronun. İndi mən metroya olan yol tapacağım. Sonra Prag üçün hər şeyi düzü araşdırmışdım. Necə metro bileti almaq lazımdır və s. Amma Budapeşt üçün bilmirəm düzü. Biraz beynimdə də koronadan çıxım artıq Hungariyan futa keçim pul olaraq, yəni. Baxım görüm, amma biraz taksi qiymətlərinə baxdım, bahaydı düzü. Məsələn, 4150 göstərdi 20 dəqiqəlik yolu otelə. O da bizim puldan edir 20 manat. 20 manat mən taksiyə okey vermərəm. Gedib ondan sonra New York kafedə qəşəng yemək yeyərəm. Kellenfeld metrosu. Bura metronun girişidir. İndi bu metroya girəcəm. Kellenfeld. Yəni əgər belə oxunursa. So I will take the L and move on. When you shut down, the world drops dead and I'm not dead. Əslində telefonla elədiyim çəkilişlər daha aydındır. Amma telefonumda artıq yer dolub video çəkməkdən. Bunun yerində bu mənzərəni istəyirəm telefonla göstərim. Bu körpü. İndi oranı piyada keçəcəyik. Burada belə bir bina var. Bütün tərəfləri yuxarıları heykəllərlə qaplıdır. Çox maraqlı şeylərdən biri oldu ki, məsələn, dayanacaq gəh sağ tərəfdə olur, gəh sol tərəfdə olur. Tramvayda bu, şəhərin tam ortasından gedir. Məsələn, gəh sol qapı açılır ya da sağ. Gəldik Budapeştin Fashion Streetinə. Christmas marketi burada açıblar. Christmas Fair. Baxaq nələr var. Özün seçirsən. Bir. Mənə qalsın mən uşaqda bunlardan alaram. Sonra. Bu nədir? Handmade soap. Oyuncaqlar. Lifestyle. Burada Lacoste. Bir başa düşdüm ki, şəhərin targovusudur. Bahalı markalar olan Lush. Mən acından ölürəm. Mən yemək yeri axtarıram əslində. Bu da mini yolkaları. Hədiyyəlik yerlərdə. Belə şokoladlar var. Christmas market kimi yerlərində. World of Souvenir. Buna baxaq, hədiyyələr var içərdə. Mən 2 nəfərə hələ hədiyyə almamışam, onu almalıyam.
Hot paprika pod. Yok. Kuşnaskenler çok ucuz. Wow. Mini. Evceklerime bak. Minicik ne şeydi? Buna ne koymalar? İşte suvenir. Sonra çaşkalar var burada peş. Belki buradan da çaşkalım. Şeyden aldım, Prag'dan aldım. Oo. Neçədir bunlar? Ne güzel papaqlar var. Qardaşıma kepka aldım. Hədiyəlik stəkanlara baxın. Super. Bura mənim üçün cənnətdir məsələn. Baxaq. Bu da peşti yazılıb üstündə. Amma qiymətləri yox. Tapdım. 24-50 euro. Nə? Nə? Maqnitlər var. Aynı geçesin. Bunlar oyunlardı. €30 euro. Çok güzelsen ama bahasan yani. Maşınım olsaydı açarıma takarım. Sonra burada böyle renkler var, böyle şeyler var. Araq stəkanlar var, 9 euro. Yine bir şah papaqlar. Çexiya bura baxanda qat-qat ucuzuymuş. Çexiya ucuz deyirlər, inanmırdım. Ne güzel. Kuşnaskeler süperdi, yolkaların yanına. Bu nedir? Mini sabunlar. Bu da baha diye geçiyor. 11 euro. Neçədir məsələn bal satılır da burada. 8.80 euro. Balın ucuz olmağına şaşırdım. If only I could see you. Right now nothing's the same. I wish you could see it too. It's been way too long. Wish I could turn back time to see you at Christmas. If only I wish I could see you in front of me. Wish we could decorate the Christmas tree. I wish you could say, see you at Christmas. If only I wish I could see you in front of me. Wish we could decorate the Christmas tree. I wish you could say, see you on Christmas Day. Recuerdo aquel año cuando todavía tú estabas, pero me hace daño. No recuerdo bien tu cara, solo le pido a Santa que te traiga un rato conmigo, un rato conmigo. Todo daría para volver a verte en Navidad. Yeniden çıxdım bu Fashion Street'e ve bu tərəfdən, sonra bu tərəfdən xeyli belə yarmarkalar var əslində. Burada kitablar var. Dəftərlər daha doğrusu. Mangos. Bunu hamı deyir. Problemmək lazım. Gulaş garden. Gulaş eləyirlər burada. Burada sosisin hər növü var. Oh. No.
Hi. Ay. Şarabı boşaldır. Är det något gröt du vill ha? Nej, det är ju smör. Bir mənə yaxınlaşmayın. Bura sərhəd qoyub. Bu sosisi heç xoşlamam. Lankosun çörəkləri. Qışıq salatlar var ya əslində. Vay o qışıq yeməklər. Oturub yeyirlər. Belə maraqlı rəngarəng skuterlar var. Satışı da olur. Turistlərə təbii ki 35 eurodan. Turistlərə ucuz nə satırlar ki? Sadəcə gəzirəm ki, hansı hissədə normal yemək tapacam, oturacam. O sırada Budapeşt gözlüyü mənə baxır. Məşhur New York kafeye gəldim. Amma kafenin sırasına baxın. Ola bilməz. Acından ölürəm. New York kafede o kadar sıra var idi ve rezervasiyasız götürmürlermiş deyə mənim bu arada umudum. Donuram deyə heç önemli değil mənim üçün. Akşam ora gələrəm, hot chocolate içərəm. Çok fərqli ölkədir. Yəni yeridikcə hər tip insan görürəm. Sonra maşınların getməyi zaten. Yollar çok belə şeydir. 5-7 xəttə qədər var da yolda hardasa. Artıq buradan yelkənlə qalxdım və bura. Yelkənlə qalxmaq lazımdır. Biraz başım ağrıyır. Çünki o başıma soyuq oldu. 3 gündür bu qədər soyuq. Dünən dedim öyrəşdim soyuq amma yox, deşə soyuqdur. Şuna gəlib yelkənləri çıxdıq. Kaleye oxşur. Çok qəşəng. Çıxardım. Deməli, arxamda gördüyünüz olduğunuz bu binanın hardasa 100 yaşı var. Bu bina tikilən zaman o vaxtki dönemlərdə müharibələr çox olurmuş və bu müharibələrdə Macar xalqına balıqçıların dəstəyi həddindən artıq çox olduğu üçün bu binaya Fisherman Bastion, yəni balıqçı tabyası adını verirlər. Bir hissədən çıxdım və burada kafeler var, restoranlar var. Binanın en güzel tərəflərindən biridir. Turistik bölge olduğu için burada da suvenir satmaktan vazgeçmemişler. Bu hissədə heykel ve binanın bir hissəsi. Burada şekil çektirir. Wow, burada da heykeller karşılıyor bizi. Bu souvenir shop'un içerisinde böyle bir yer var. Aşağı düşeceğim. Böyle bir içerisi var. Aşağı düşmeyeceğim çünkü sadece mağazaymış.
və otelə gedəcəm. Daha sonra burada yaşayan bir dostum var, onunla görüşəcəm inşallah. Deməli, otelə gəldim. Ümumiyyətlə, otelə səhər gəlib bagajımı qoyub getmişdim. Çünki dedilər saat 3-ə qədər otaqları təmizlənir və s. Bagajımı qoydum, getdim. İndi yeniden qayıtdım ki, rəyinimi falan dəyişim, sonra dostumla görüşməyə gedəcəm. Mənə dedilər ki, bir problem olub və bütün otaqlar doludur. Deyirəm, necə, yəni mən bir ay əvvəldən bunu rezerv eləmişəm və s. pulunu ödəmişəm. I'm sorry falan elədilər. Bir dənə mənə taksi çağırdılar. Başqa otellərində yer var imiş. Eyni otaq, nə bilim nə falan danışdı. Bura çox qəşəng idi, çox xoşuma gəlmişdi bura. Yəni heyf olmadı. Düz onsuz da oteldə 1-2 saat vaxt keçirəcəm yoxsa yox. Yəni sadəcə 1-2 saat bəlkə də yatıb dincəlib təzədən samolyota qaçacağam. Aksiliklər üst-üstə olur burada. Biraz buranı göstərim. Burası sırf bar yeridir buranın. Qabaqdan gedib dönəndə, buradan pilləkənlərdən çıxanda oteldir. Deməli, ikinci otelə gəldim. Məni taksi ilə göndərdilər. Özləri ödədilər, sağ olsunlar, resepsiyonda ödədilər. Bir qarşılıq olduğu üçün və s. Və burada Maverick otelin digər bir filialıdır, belə deyim. Çox xoşuma gəldi əslində. Aşağı hissədə yenə bar var, yəni yemək falan yeməyə alan var. Bütün canlıların oturacağı bir yerlər var, oyun alanları var. Necə hostel, məsələn, elədim. Sadəcə hosteldən fərqli olaraq ki, mənim də ən çox axtardığım, hostel olsun o ki, insanlarla danışa bilim və s. Amma özümə xas bir otaq olsun. Çünki hər kəsə açıq bir otaq olanda yəni çox özümü güvəndə hiss eləmirəm, belə deyim. Çantamı və s. qoymaq. İndi istəyirəm otağı göstərim. Belə şkaflar, asmağa bir yerlər var. Səhər yeməyinin menü var. Oradan seçib sifariş edə bilərik. Maverick'in qaydaları var deyir. Welcome to Maverick City Lodge. We wish you great memories of Budapest and a pleasant stay in our hostel. Çexiyada gecə həyatı yox idi. Yəni gecə hər yer bağlı olurdu. Hətta 6-dan 7-dən sonra hər kəs evinə gedirdi. Amma Budapeştdə elə deyil. Baxın, rəngarəng. Spar var. İnsan yad yerdə olanda öz ölkəsindən bir şey görəndə sevinir. İndi mən gedirəm oradakı tramvaya, qarşı tərəfdəki Oktagona gedəcəm, orada Fidanla görüşəcəm. I got you bopping like this. I got you bopping like this. Bu birinci hansı üniversitetdir? Bu BME. Budapest University of Technology and Economics. Economics. Ondan üstündeki bizim de Kalinus Üniversitesi'ni görecek. İki American Üniversitesi ve Liberty Bridge. Bizim sevgili körpümüz. Ve onun orada yaşında tramvaydı gelir. Burada gəmi turları olurdu, hə? Şey gördüm mən parlamentin qarşısından elə. Olur. Orada en top hissede heykelli Stadel. Aha. Burada məşhur heykeli. Sonra ve lap Liberty Bridge'den de uzakta o sarıntı görürsen, o da bu da Castle'dı. Evet, parlamenter olup sonra köçürülüp indiki parlament olan parlament. Know you blowing all the stress away. Said lemons on vacation, Lila take the take. Now wind it back and show the niggas lead the way. Deməli bu Cambridge'in memarı. Cambridge artıq tikiləndən sonra bu xalqa belə bir sual verib ki, bu körpü çox mükəmməldir. Əgər bu körpüdə siz hər hansısa bir çatışmayan detal görsəniz, mən özümü bu körpüdən atıb öldürəcəm. Hətta belə. Və əfsanəyə görə hansı bir uşaq həmin körpünün üzərində indi gedəndə görəcək ki, şirlər var. Hansı uşaqlardan biri anasına sual verib ki, bəs nəyə görə şirin dili yoxdur ağzında? Həqiqətən də baxsaq görərik ki, oradakı şirlərin ağzının içində dil yoxdur. Və bunu əfsanəyə görə bunu eşidən memar həqiqətən də özünə atır orada. Atır öldürür. Yadından çıxıb dili. Çünki
elə bir orada bir şey buraxdı, bir metal buraxdı. Yəni də. Bu arada bir dənə də şey mənim yadıma düşdü. Mən danışım onu. Mən olacağam. Çexiyədən danışırdıq. Orada astronomik saat var ya. Onun memarını o saat hazır olandan sonra memarın gözünü çıxardıblar ki, bir də başqa ölkədə bu cür bina tikməsin. Astronomik saat. O da çox maraqlı. Dünən öyrəndim onda. Salam. Saat 05:46-dır və mən artıq dönüş yolundayam. Macaristan hava limanı demək olar o qədər də böyük deyil, amma çox yoxlaşdan keçdim. Yəni bayağı ayaqqabımıza qədər çıxartdılar və s. Və sonunda pasportumuza pečatı vurdular. Nəhayət ki, bu 3-4 günlük səyahət mənim üçün çox belə fərqli oldu, çox gözəl oldu. Yeni mədəniyyətlər, yeni insanlar görmüş oldum. Hətta tam-tamına həqiqətən yeni insanlar tanıdım. Bunun üçün çox xoşbəxtəm və ilk vizamı alıb Avropaya çıxmağın ayrı bir xoşbəxtliyi var təbii ki. Ümid edirəm bundan sonra da səyahətlərim olar və hər birini YouTube-da qalsın deyə, qalıcı olsun deyə ümumiyyətlə videoya çəkərəm. İndi dönüşüm Vizeyirləndir, Budapeşt, Baku. Təxmini bileti 56 euroya almışdım. Yəni Vizeyir əladır da.